Salam, Amerika İcmalı proqramında xoş gördük. Washingtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalının əsas mövzuları. Azərbaycanda dini radikalizm təhlükəsi mövcuddur mu? Tarix elmləri doktoru Arif Yunusla müsahibə. NATO və ABŞ alyansın qarşılaşdığı risklər və hədələri müzakirə edir. Çin Uyğurların Ramazan ayında oruç tutmasına qadağa qoyub. Tarix elmləri doktoru Azərbaycanda İslam kitabının müəllifi Arif Yunus Amerikanın səsinə müsahibədə son zamanlar Azərbaycanda dini radikalizmin artdığını bildirib. Bakı müxbirimiz Tapdıq Fərhadoğlu ilə müsahibədə o son zamanlar ölkədə məzhəblər arası insidentlərə toxunub. Azərbaycanda artıq son günlər İslam təhlükə mövzusunda yerli mediada məlumatlar dərc edilməkdədir. Necə perspektivlərini görürsünüz? Birincisi, o dini toleranslıq ondan başlayaq. Çünki bu çox vacib bir mövzudur. Əslində, Azərbaycanda hamı indi deyir. Fərq etmir, söhbət hakimiyyətdən mi, yaxud cəmiyyətdə. Hamı deyir ki, biz demokratik, demokratik danışırıq və toleranslıqdan söhbət aparırlar. Amma bu toleranslıq sözün mənası anlamırlar. Yalnız bilirlər ki, bu yaxşı sözdür. Hamı tolerant olmalıdır. Amma başa düşmürlər ki, tolerantlıq sözün mənası dözümlükdür. Yəni, insanın fikirlərinə, insanın yaxud xalqların mədəniyyətə, onların adətlərinə, onların dində, dinlə bağlı nə varsa, sən dözümlük göstərməlisən, dözümlü yanaşmalısın. Bax, tolerantlıq bu idi. Tolerantlığın əsasında isə diyalog mədəniyyəti var. Niyə görə mən çox bunun haqqında danışdım? Çünki bizim cəmiyyətimizdə əslində heç nə yoxdur. Çünki toleransı əgər bütün cəmiyyətlərdə problemlər olur. Ümumiyyətlə, bəşəriyyətin tarixi bu problemlər və münaqişələr tarixidir. Və insanlar, xalqlar, dövlətlər bu problemləri həll edə-edə irəliyə doğru gedirlər. Əsasən iki yol var. Birinci, zor yolu və əsrlər boyu məhz bu zor yolu tətbiq olunur. Amma son vaxtda, özü də indiki zamanda, İkinci yol o sülh yolu, tolerantlıq yolu, kompromis yolu seçilir və deyirlər ki, bütün problemləri bax bu məsələ ilə bağlı, bu masa arxasında. Amerikada da, Almaniyada, Avropa hər yerdə problemlər var, yenə deyirəm ki. Amma hər hansı bir hadisə olanda, hər hansı bir incident olanda, toqquşma olanda, fərq etmir, söhbət milli məsələlərlə bağlıdır, siyasi məsələlərlə, yaxud din, masa arxasında yığışırlar bu münaqişə tərəfləri. Digərləridir, diskusiya aparırlar ki, sabah nə etmək lazım ki, bu problem təzədən yaranmasın. Bax, Azərbaycanda bu yoxdur və tək söhbət dinlə bağlı getmir. Ümumiyyətlə, Azərbaycanda diyalog mədəniyyəti yoxdur. Amma Azərbaycanı götürsək, biz də misal üçün dinlə bağlı götürək. İndi son vaxtlar mətbuatda da deyirlər ki, ay vahabilər, bilmirlər ki, fikirləşmirlər ki, misal üçün, bunlar bu sözünü qəbul etmirlər. Bunlar üçün bu təhkirdir. Sən bu vahabi sözünü deyəndə sən faktiki təhkir edirsən onları. Onlar deyir ki, biz salafiyyik. Və bizi, bax bu adı denə, bizə denə ki, biz salafiyyik. Amma fikir versəz, mətbuatda bu təhkir kimi də gedir. Hətta yüksək səviyyədə, misal üçün, vaxtı ilə ruhani idarəsinin rəhbəri Şeyxülislamla komitə, dini üzrə komitə rəhbəri Rafiq Əli arasında münaqişə vardı. Onlar mediada bir-birini itham edilir. Necə? Hər kəs deyir ki, sən vahabisən. Yəni, söz kimi gedirdi bu. Sözsüz ki, Azərbaycanda bir gün xoşa gəlməyən, dinlə bağlı əgər söhbət aparırsa, xoşa gəlməyən hallar var. İlk növbədə biz görürük ki, son vaxtlar məzhəb toqquşmasından söhbət gedir. Yəni, görürük ki, cürbəcür ölkəmizin cürbəcür yerlərdə ya toqquşma olur, ya incidentlər olur, ya da problemlər yaranır, ya sünni məsələ. Yəni, problem artıq yaranıb. Və əgər kimsə ilk növbədə hakimiyyət tərəfindən, yaxud ruhani idarəsinin tərəfindən, yaxud daha kimsə deyir ki, güya Azərbaycanda hər şey əladır o din sferasında. Bu düzgün deyil, problem yaranıb artıq. Və əgər bu problemlə bağlı diskusiyalar gedir, misal üçün, sosial şəbəkələrdə, sözsüz ki, qəzətə, əgər hətta deyirlər ki, biz tolerant millət isə, deməli, əslində bu belə deyil, problem var. Amma mən deməzdim ki, hələ ki, bu problem böyük bir təhlükədir. Amma deyək ki, Azərbaycan cəmiyyətində dini dövlətlər real asıllığın aradan qaldırılması üçün
Ne etmek lazım? Bak bunlarla bağlı sizin fikriniz bir ekspert kimi. Birisi burada çok yaxşı sualdır. Çünkü əslində biz başa düşməliyik ki, Azərbaycanda bu radikallıqdan söhbət aparanda bugün mən daha çox, misal üçün, kitabda yazıram və deyirəm hər ki, Azərbaycanda biz nə görürük? Biz görürük ki, məcburi radikallıq prosesi gedir. Amma burada ikinci proses var. Dövlət tərəfindən siyasət, yəni dövlət faktiki dini istifadə edir. Həm daxili proseslərlə bağlı, həm xarici. Amma biz görürük ki, əslində Azərbaycanda hakimiyyət dini istifadə edir. Öz siyasi oyunlarda, həm xarici oyunlarda qərblə, həm daxildə. Və mən qorxuram ki, bilirsiniz, bu prosesin sonu çox təhlükəli olacaq. Bax, təhlükə buradan başlanır. Hakimiyyətin siyasəti dəyişilməlidir və Azərbaycanda əgər bunlar istəmirlər və ümumiyyətlə heç kim istəmir ki, sosial partlayış olsun, deməli bununla bağlı iş getməlidir və bu iş cürbəcür formada getməlidir. Dövlət öz siyasətini dəyişdirməlidir əgər həqiqi mənada istəmir ki, sosial partlayış olsun. Və ilk növbədə misal üçün ekspertlər, sizliyə var ya, elmi mərkəzlər olmalıdır və bu elmi mərkəzlər iş aparıb göstərməlidirlər. Misal üçün, qorxmamalıdırlar ki, onları sonra cinayət məcəlləsinə cəhd etsinlər. Misal üçün, mən haçan oxuyuram ki, Amerikada, Amerikan haradasa 50 ildən sonra eseri taliyi gözləyir. Mən deyim ki, Amerika alimləri bunun deyəndə qorxmurlar ki, sabah onlara qarşı nəsə olacaq. Azərbaycanda isə mən bunu görürüm ki, alimlər qorxurlar, azad öz fikirləri izah etsinlər, yazılı sürətdə kitab yazıb, kitab çap etsinlər, qorxurlar. Bax, qorxu, yəni qorxu içində yaşayan insanlardan siz nə istəyirsiniz? Hər şey yuxarıdan başlar. Ona görə biz gündə qayıdırıq hakimiyyətə. Yaxın Şərqdə zorakılıqların artması hərbi münaqişənin başlaya bilməsi ilə bağlı narahatlıqlara səbəb olub. İsrail Qəzzə zolağı ilə sərhəddə 40 min əskər yerləşdirməyə planlaşdırır. Həmas liderləri isə İsrailin işğalına qarşı mübarizə aparmağa söz verib. İsrail rəsmiləri hava və qurudan əməliyyatları genişləndirməklə Qəzzadan gündəlik raket hücumlarına son qoyulacağını bildirib. Biz şəhər və kəndlərimizə qarşı raket hücumlarını qəbul etməyəcəyik. Mən Həmas terrorçularına qarşı mübarizə məqsədi ilə müdafiə qüvvələrinin sıralarını genişləndirmək göstərişi vermişəm. Biz buna sakitliyi bərqərar etmək üçün bütün səylərdən sonra qərar vermişik. Həmas eskalasiyanı seçib. Fələstinlilər isə öz növbəsində İsraili təcavüzü davam etdirməkdə günahlandırır. Həmasın sözçüsü döyüş qətiyyətində olduqlarını deyir. Biz xalqımızı cinayətkarlıqdan müdafiə edəcəyik. Biz işğala son qoyulmasına çağırırıq. Bu xalqımıza qarşı cinayətdir. Təcavüzü məğlub etmək üçün müqavimətimiz davam edəcək. İsrail Qəzza sərhədyanı ərazilərin sakinlərini isə qarşı durmanın dərinləşəcəyi narahat edir. Bir tərəf baş qaldıranda o biri tərəfdə qalxar. Bu xüsusilə Ramazan ayı oruç tutan insanların həyatına təsir edir. Qorxu içərisində yaşayan insanların həyatları iflic vəziyyətə düşüb. Heç kim müharibə mühitində evdən çıxmır, xəbərləri dinləyir. Vəziyyət olduqca gərgindir. İsrail hökuməti sərhədyanı bölgələrdə yaşayan vətəndaşlarını bomba sığınacaqlarına yaxın olmağa çağırıb. Hücumlar zamanı Reyim sakinləri sığınacağa qaçır. Tonight we had a very noisy night from in our side because the Bu gecə olduqca ağır idi. Fələstinlilər çox sayılı raket hücumuna keçirdi. Cəmaət qorxur. Had many problems with the citizens who were scared. ABŞ raket hücumlarını qınasa da Həması terrorçu qrup elan etdikdən sonra Qəzzada nüfuzunu itirib. Of course, the United States has a strong relationship with Israel, but ABŞ İsraillə yaxın əlaqələrə malikdir. Qarşı tərəflə isə münasibətlər məhduddur. Amerikanın bölgəyə atəşkəs gətirəcəyini ehtimal etmirəm. To bring about sort of a ceasefire is not, you know, not very likely. Yaxın Şərq sülh prosesini canlandırmaq səylərini prioritet edən ABŞ dövlət katibi John Kerry dəfələrlə regiona səfər edib.
Bəzi inkişaflar müşahidə edilsə də, Fələstin və İsrail liderlərinin fikir ayrılıqları insanları bir-birindən uzaqlaşdırır. 2012-ci ildən bəri ən ağır hesab edilən qarşıdurmaların bu son dalğası sülh prosesini bir daha dalana dirəmiş olur. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi. NATO-nun baş katibi Anders Fogh Rasmussen və ABŞ prezidenti Barack Obama dünyanın müxtəlif bölgələrində böhranlı vəziyyətləri və alyansın qarşılaşdığı problemləri müzakirə ediblər. Görüş NATO-nun sentyabr ayında mühüm sammitə hazırlaşdığı vaxta təsadüf edir. Prezident Obama və Anders Fogh Rasmussen arasında Ağ Evdə görüşün rahat atmosferdə keçməsinə baxmayaraq, müzakirələrin diqqət mərkəzində böhranlı və gərgin vəziyyətlər dururdu. NATO-nun qarşılaşdığı risklər. Görüşün keçirildiyi gün NATO-nun Əfqanistanda 4 əskəri intiharçı bomba hücumu nəticəsində həyatını itirmişdir. Əfqanistanda kütləvi pozuntularla müşahidə edildiyi deyilən prezident seçkisinin mübahisəli nəticələrinin elan edilməsindən sonra hər iki namizəd qələbə çaldığını iddia edir. Bütün bunlar NATO-nun ölkədə gələcəyi ilə bağlı narahatlıqlara səbəb olur. Anders Fogh Rasmussen. Məsələlər sentyabrda NATO sammitinə qədər aydınlaşdırılması, təhlükəsizliyə dair müqavilənin bu müddətdə imzalanacağını gözləmək olmaz. Və bu halda biz 2014-cü ildən sonra təlim missiyasının planlaşdırılması ilə bağlı ciddi problemlərlə qarşılaşa bilərik. ABŞ-ın Əfqanistanda 31 min nəfərdən ibarət əskəri qüvvəsi var. NATO-nun başçılığı ilə təhlükəsizliyə yardım qüvvələrinin tərkibində isə daha 17 min Amerika əskəri xidmət göstərir. Lakin Əfqanistan hökuməti ilə təhlükəsizliyə dair yeni müqavilə olmadan bu səviyyədə əskəri qüvvə saxlamaq çətin olacaq. Bu isə ölkədə qeyri-sabitliyə yol aça bilər. Bütün bunlarla yanaşı Rusiyanın Kırım'ı işğal etməsi və Ukraynanın şərqində separatçılara dəstək göstərməsi ilə əlaqədar gərgin vəziyyət mövcuddur. ABŞ-ın Ukraynadakı keçmiş səfiri Steven Pfeiffer. Rusiyanın siyasəti və Rusiyanın davranışı kimi yeni narahatlıq mənbəyini nəzərə alsaq, NATO-nun diqqəti yenidən öz ilki missiyasına yönəldəcəyini gözləmək olar. Bu da kollektiv müdafiədən ibarətdir. ABŞ və NATO Rusiyanın eyni addımı başqa regionlarda da ata bilməsinə görə narahat olan Polşa və Baltikyanı ölkələrə dəstək məqsədi ilə addımlar atıb. Lakin NATO və müttəfiqlərin imkanları tükənməz deyil. Rusiyanın tamamilə təcrid edilə bilməsini düşünmürəm. Biz bunu etməyə çalışmırıq. Lakin onların siyasətinin qəbul edilməz olduğu və bunun iqtisadi nəticələrinin olacağı ilə bağlı xəbərdarlıq edirik. Vaşinqtonda Atlantika mərkəzində təhlilçi Jorge Benitzerin fikrincə isə ABŞ və NATO məsələyə tam aydınlıq gətirməyib. Biz riskə getmək istəmirik və Putin daha zəif mövqədə olsa da, o bunun bədəlini ödəməyə və öz mövqeyini möhkəmlətməyə hazır görünür və buna görə də o indiyə qədər üstün vəziyyətdə olub. NATO-nun narahatlıqlarına bir səbəb də müdafiə xərclərinə dəstəyin az olmasıdır. Anders Fogh Rasmussen NATO üzvlərinin minimum tələbləri qarşıladığı halda alyansın əlavə 90 milyard dollar maliyyə əldə edə biləcəyini deyib. Bu maliyyə NATO-nun dünyanın bir sıra bölgələrində risklər və hədələrlə qarşılaşdığı vaxt xüsusi önəm daşıyır. Çinin Sincan vilayətində Uyğurların müqəddəs Ramazan ayında oruç tutmasına qadağa qoyulub. Qərb ekspertləri bu addımın gərginliklərə yol aça biləcəyini bildirir. Ramazan ayı Çinin Sincan vilayətindəki Uyğurlar da daxil edilməklə dünya müsəlmanları günəş doğandan qüruba gedənə qədər oruç tutur. Lakin gərginliklərə səhnə olan Sincan regionunda hökumət işçiləri, müəllimlər və tələbələrə oruç tutmaq qadağan edilib. Miami Universitetinin professoru Jun Tofel Dreyer adətən belə qadağaların sağlamlıqla bağlı qoyulduğunu deyir. Bu yenilik deyil. Onlar əvvəllər də Ramazan ayında belə qadağalar qoyublar və bu, sağlamlıqla əlaqədar olub. Siz özünüzü yeməkdən məhrum etməməlisiniz. Tələbələrin gücü olmalıdır ki, dərslərini oxuya bilsin, işçilər isə işlərini yaxşı görmələri üçün ac qalmamalıdırlar, deyə o bildirir.
Lakin professor bu yaxınlarda Sincan'da baş veren zorakılıqlara görə məsələyə daha həssas yanaşıldığını və daha çox diqqət çəkdiyini bildirir. Çinin etnik azlıqları barədə bir neçə kitab yazan Rıza Həşmaz, qadağaların mövcud vəziyyətinin düzəlməsinə yardım etmədiyini deyir. Sincan'daki Uyğurlar arasında vəziyyət gərginləşir. Əsasən də keçən ildən bəri baş qaldıran zorakılıqlardan sonra. Bu, yalnız ziddiyyətlərin artmasına gətirib çıxarır. Uyğur Amerika Assosiasiyasının prezidenti Alim Seyitov da belə qadağaların Uyğurların hiddətini artıracağını deyir. Bu, Çinin güzəşli siyasətinin olmaması deməkdir. Bu, həqiqətən də anti-din siyasətidir və Uyğurların etiqadına ziddir. Mən özüm də daxil olmaqla, Uyğurlar bu siyasətə qarşıdır. Uyğurlarla ölkədə çoxluq təşkil edən Han Çinliləri arasında uzun illərdir davam edən gərginliklərin son zamanlar daha da dərinləşdiyi müşahidə edilir. May ayında iki maşının Urumçidə insanların çox olduğu ticarət mərkəzində partladılmasında Uyğurların əli olduğuna inanılır. Hadisə zamanı 39 nəfər ölmüş, 100 nəfərdən çox insan yaralanmışdı. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi. Yeni texnologiyalar koloniyalarla yaşayan qarışqaların yuva qurmaqdan tutmuş kraliçə seçməsinə qədər nizamlı fəaliyyətini daha yaxından öyrənməyə imkan verir. Lakin alimlər hələ də tədqiqatlarda yeni və aşkar olmayan sahələrin olduğunu deyir. Braziliya meşələrində yaşayan qarışqalar daşqına meyilli ətraf mühitə mükəmməl uyğunlaşıblar. Özlərini boğulmaqdan xilas etmək üçün onlar ayaqlarını bir-birinə keçirərək 20 cm genişliyində uzun bərə meydana gətirirlər. Mexanika üzrə mühəndis David Hu bildirir ki, qarışqalar bir-birlərinə necə ki bağlanmalarını bilirlər. Siz təsəvvür edin, sizin 100 qarışqanız var və bu 600 ayaq deməkdir. Bu ayaqların 99% yanındakına bağlanacaq ki, bu onların bu şəbəkəni necə yaxşı idarə etdiyini göstərir. Onların mühəndislik qabiliyyətini kəşf etmək üçün Hu və onun Georgia Texnologiya İnstitutundakı həmkarları qarışqa bərəsini donduraraq onları skaner vasitəsilə təhlil edib. Onlar böyük qarışqaların mərkəzdə fəaliyyət göstərdiyini, kiçiklərin isə onlardan tutaraq hava torbaları meydana gətirərək su üzərində qalmalarını təmin etdiyini müəyyən ediblər. Alimlər deyir ki, özlərini konfigurasiya edə bilən kiçik robotlar və ya qabaqcıl cihazlar eyni şəkildə proqramlaşdırıldıqda ortaq hədəf naminə çalışa bilərlər. Şimali Karolina Dövlət Universitetinin araşdırmaçıları Hindistan qarışqaları kraliçaları öldükdə yeni lideri necə seçdiklərini öyrənməyə çalışırlar. Araşdırmaçı Clint Pink deyir ki, adi işçi olan bütün qadın qarışqalar turnu şəklində döyüşlər başladırlar. Qarışqaları asan seçilməsi üçün rənglərlə kodladıqdan sonra Penkinin komandası bəzi işçi qarışqaların fiziki olaraq üstün olduqlarını görüblər və bu, müəyyən hormonların fəaliyyətə keçməsi deməkdir. Bir neçə gün içərisində biz beyindəki dopamində dəyişikliklər görürük ki, bu həmin işçilərdə törəmə ilə əlaqəlidir. Qalib gələn qarışqa yumurta qoymaq üçün yumurtalıq inkişaf etdirməyə başlayır. Eyni zamanda onun beyninin həcmi kiçilir və bütün enerjisini ürəməyə həsr edir. Onun boyu uzanır və ömrü 3 dəfə artır. Alimlər bu davranışların və sinir hormonlarının buraxılmasının genetik olduğunu deyir. Onlar yeni kəşflərin tədqiqatçılara insanlarda hormonlar və genlər arasındakı nisbəti anlamağa kömək edəcəyini düşünür. Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Dünya futbol çempionatını müzakirə etmək üçün həmkarım Emil Quliyev ilə Amerikanın səsinin Penalti Box studiyasındayıq. Bugün Penalti Box studiyasında sonuncu proqramımızdır. Emil qarşıda hamını, futbol azarkeşlərini və hamını böyük final gözləyir. Lakin finaldan öncə mən istəyərdim bir qədər Braziliya-Almaniya oyunu haqda söhbət edək. Maraqlı oyun oldu, həqiqətən tarixə düşən bir oyun oldu. 7-1 hesabını heç kim gözləmirdi. Hətta bookmakerlərin gözləntilərində belə, yəni onun göstəricilərinə görə bütün dünyada cəmi 8 nəfər bu hesabı müəyyən edə bilmişdi. Ümumilikdə isə yəni həqiqətən heç bir ekspert gözləmirdi. Baxmayaraq ki, deyirdilər ki, Braziliyanın oyunu bir qədər zəif ola bilər. Neymar yox idi, o zədəli idi, ona görə oynaya bilmirdi. Bundan başqa kart cəzalısı olan
Thiago Silva kapitan, komandanın kapitanı olmadığı için oyun deyirdiler ki Brazilya zayıf oyun göstərə bilər, ama bu nəticəni göstərəcəyini, yəni bu nəticənin qeydə alınacağını heç kim təxmin edə bilməzdi. Burada əsasən Neymarın yoxluğundan çox kapitan Thiago Silva'nın yoxluğu özünü hiss elətdirdi. Çünki kapitan əsasən müdafiənin, komandanın müdafiəsinin qurucusu idi, onu təşkil edən oyunçu idi. Onun olmaması oyuna böyük təsirini göstərdi. Amma Braziliyanın məğlubiyyətində Braziliyanın bəlkə də o qədər çox günahı yoxdur. Çünki Almaniyanın bu turnirdə göstərdiyi oyun həqiqətən bütün futbol mütəxəssislərini yekdilliklə onların çempion olmaq şanslarını irəli sürməsilə nəticələnib. Həqiqətən çox yüksək oyun göstəriblər çempionatda. Ona görə mən bildirmək istəyirəm ki, bu Almaniyanın yüksək oyununun göstəricisinin bəlkə də nəticəsidir. Bundan başqa Braziliyanın, deyək ki, 1920-ci ildə 6-0'lıq Uruguaya məğlubiyyətindən sonra ən böyük məğlubiyyətidir. Bu 7-1'lik hesab Braziliya tarixinə, belə deyək ki, qara hərflərlə yazıldı, futbol tarixinə qara hərflərlə yazıldı. Bu oyun haqda sosial mediada rekord sayda məlumat bölüşüldü. 36 milyon dəfə Twitterdə Braziliya-Almaniya oyunu qeyd edilib. Bir qədər bu haqda da istərdim danışaq. Bu, bütün Twitter tarixində mən bildiyim ən böyük rəqəmdir. Bundan başqa, sosial media azad media olduğuna görə insanların, deyək ki, fikirlərini ifadə etməkdə heç bir nizamnamə tətbiq olunmadığına görə insanlar çox gülməli, zarafatla, belə deyək, bəlkə də elə Braziliyaların bəzilərinin bəlkə də özünə xoş gələn zarafatlarla yazılar, statuslar bölüşüldü, tweetlər bölüşüldü. Bundan başqa mən Almaniya oyuncusu Məsud Özil'i vurğulamaq istəyərəm. O Twitter hesabında Braziliya azarkeşini göstərərək təəssüfünü bildirdi və bildirdi ki, Braziliya uduzmaqla böyük bir şey uduzmayıb, sadəcə bir oyunu uduzub. Yəni bununla deyək ki, qəmlənmək, qüssələnməyə ehtiyac yoxdur. Braziliya güclü komandadır. Və bu Twitter mesajı, həm də Facebookda bu mesajı bölünmüşdü. Həqiqətən də dünyada futbol azarkeşləri tərəfindən çox müsbət qarşılandı və çox gözəl statuslar yazılmışdı. Bu çempionat necə yadda qalacaq? Oyunları, oyunçuları, qolları tarixə necə düşəcək? Mən deyərdim ki, bu çempionat tarixə rekordlarla düşəcək. Çünki çempionatların hamısı ümumiyyətlə futbolu maraqlı eləyən qollardır. Bu çempionatda da Miroslav Kloze 16-cı qoluna çataraq, daha 2 qol vuraraq, indiyə qədər 14 qolu var idi aktivində, daha 2 qol vuraraq 16 qola çatdı və Braziliyalı Ronaldo'nu keçərək dünya çempionatları tarixində ən çox qol vurmuş futbolçu kimi tarixə düşdü. Bundan başqa artıq bizim 2 oyunumuz qalıb, 3-cü yer uğrunda oyun və bir final oyunu. Bugünə qədər bu indiyədək vurulan qolların sayı 167-dir və dünya çempionatları tarixində 171 qolla 1998-ci il Fransa dünya çempionatı öndə gedir ki, bu 2 oyunda biz 4 qol görsək artıq bu rekordun bərabərini görəcəyik və hətta 5 qol görsək artıq bu rekordun yenidən təzələndiyini görəcəyik. Bundan başqa bu çempionatda qapıçılar yadda qaldı. ABŞ-ın qapıçısının bir oyunda 16 save etməklə dünya çempionatları tarixinə düşməsi, yəni bu dünya çempionatı tarixində də bir rekord idi. Bundan başqa deyək ki, Costa Rica'nın sürpriz nəticələri və elə qapıçısı Navas'ın çox gözəl oyunu ilə seçilməsi, yaddaşlara həkk olunması. Bundan başqa gözəl qollar, həqiqətən çox gözəl qollar qeydə alındı. Hollandiyanın elə ilk oyundaca İspaniya, Hollandiyanın ilk qolunu İspaniya vurduğu baş zərbəsi ilə uçan qol adlanan bu qol çox gözəl qol idi. Bundan başqa deyək ki, Avstraliyalı Cahill'in vurduğu qol fantastik qollar siyasındadır. Messi'nin fərdi göstərdiyi oyun ekspertlərin diqqətindən qaçmayıb, eləcə də futbol azarkeşlərinin onun deyək ki, bir neçə oyunda komandanın köməyinə çatması demək olar oyunların böyük əksəriyyətində və finala gəlib çıxmasında böyük ehtimalla onun individual oyununun nəticəsi kimi qiymətləndirilir. Deyək ki, yeni oyunçular meydana çıxdı, gözəl qollar qeydə alındı və ən əsası rekordlar qeydə alındı bu çempionatda. Nəhayət, Emil, final haqda danışaq. Daha doğrusu, finalın proqnozları haqda hansı proqnozlar verilir? Almaniyanın finala çıxmasını çox adam gözləyirdi. Futbol mütəxəssisləri, futbol azarkeşləri. Çox adam bunu gözləyirdi, amma Argentinanın finala gəlib çıxmasını elə ilk oyundanca
deyək ki, Bosniya-Hersegovina ilə oyunundan sonra, daha sonra İranla göstərdiyi oyundan sonra yalnız son dəqiqələrdə vurulan qolla qələbə çalması. Və eləcə də indiyədək oyunlarda görürük ki, Argentina o qədər də ürək açan oyun göstərməyib. Bununla yanaşı, həqiqətən finala çıxmış komanda finala çıxmış komandadır. O oyun göstərir hər hansı bir oyunla, yəni nəticə ilə ora gəlib çıxıb və nəzərə alsaq ki, Argentina komandası məğlub olmayıb. Keçişəsi olub və son oyunda, Hollandiya ilə oyunda o qədər də ürək açan oyun göstərməsə də penalti zərbələrində qələbə çalması və eləcə də komandanın dünyada tanınan oyunculardan ibarət olması Argentinanın güclü komanda olmasını və finalda Almaniyaya güclü rəqib olacağını göstərir. Mütəxəssislər bu oyunu Messi və Alman komandasına qarşı olacağını fikirləşirlər, amma keçən oyunda Di Maria'nın oyunda olmaması bəlkə də Argentina komandasının bir qədər zəif oyun göstərməsi ilə nəticələndi, amma mən əminəm ki, əgər Argentina komandasında Di Maria meydana çıxsa, bu zaman bizi daha maraqlı oyun göstərə bilər. Alman komandası haqqında isə çox danışmağa ehtiyac yoxdur. Alman komandası moral baxımından hər bir situasiyaya hazır komandadır. Ev sahibini 7-1 hesabı ilə məğlub etməsi artıq deyək ki, Argentina komandasının Cənubi Amerika komandası olmasını haqqında deyək ki, daha çox favorit ona görə favorit olması ehtimallarını bir qədər zəiflətmiş oldu. Eyni nəticəni Braziliya ilə qarşılaşdıq, aldığımız nəticəni əminəm ki, bir də görə bilməyəcəyik, amma maraqlı bir nəticə görəcəyik və mənə elə gəlir ki, oyunlar penaltı zərbələrinə getməyəcək. Oyunlar elə 90 dəqiqə ərzində, oyun 90 dəqiqə ərzində başa çatacaq. Çox sağ ol, Emil. Bununla da Amerikanın səsinin penaltı box studiyasında Dünya Futbol Çempionatına həsr olunmuş sonuncu proqramımız başa çatır. Vaşinqtondan Amerika icmalı proqramında görüşümüz bununla sona çatır. Hər həftə efirə çıxan proqramlarımızda Birləşmiş Ştatlar, Azərbaycan və dünyada baş verən hadisələr haqqında məlumatlar və şərhləri təqdim edirik. Proqramları Hadbürk.peki vasitəsilə və internetdə Amerikanın səsinin Azərbaycan xidmətinin veb saytında izləyə bilərsiniz. Səhifəmizin ünvanı www.amerikaninsesi.org-dur. Mən Dilşad Əliyarlı, sizin də xudahafiz seçirəm. Sağ olun, gələn görüşədək. The Parthenon in Athens is one of the best-known landmarks in the world. Towering over central Athens on Acropolis Hill, it is known to be one of, if not the actual, birthplace of democracy. Built at the height of Greek civilization in the 5th century BC, the Parthenon remains an enduring reminder of its achievements and an architectural masterpiece that has influenced countless constructions ever since. Completed around 440 BC, the Parthenon was originally home to a huge golden ivory statue of the goddess to whom the city was named and the temple was dedicated, Athena, the goddess of wisdom. Besides being the site of many superb interior and exterior artworks, its architects and sculptors were masters in science, mathematics, and art. They created a building with perfect proportions. Its horizontal planes were imperceptibly curved, creating an intricate optical illusion. All Greek temples of the time were designed to be seen only from the outside. To viewers who could only glimpse the interior through its open doors, the columns appeared to float. The achievements of ancient Greek civilization remain an enduring inspiration to present-day Greeks. Some, as seen here, even continue to practice their ancient religions, praising, among other gods, Athena and Zeus. For two millennia, the building survived numerous disasters, both man-made and natural. But in recent decades, the Parthenon has had to battle two modern scourges, chemical pollution and tourism. Tourists' feet were eroding the marble floors.
In the mid-1980s, with the support of the European Union, an ongoing restoration program began. Engineers took the 2,500-year-old temple apart piece by piece in order to restore the building to something of its former glory. Then Culture Minister, the late Melina McKee.